Ermənistan Azərbaycana qarşı 30 ilə yaxın davam edən işğal dövründə ərazilərimizdə misli görünməmiş dağıntılar törədib. Maddi mədəniyyət abidələri, 60-dan çox məscid vandalizmə məruz qalıb. Münaqişənin 2 ildir tarixə qovuşmasına baxmayaraq mina problemi bugün də davam edir. Birinci Qarabağ müharibəsində itkin düşən 4000 ədək soydaşımızın qaranlıq taleyinə də aydınlıq gətirilməyib. Birinci Qarabağ müharibəsi nəticəsində 4000-ə yaxın vətəndaşımız itkin düşmüşdü. Ermənistan onların taleyi ilə bağlı bizə məlumat verməlidir. Bizdə olan etibarlı məlumatlara əsasən onların demək olar ki, hamısı işgəncələrə məruz qalaraq qətli etirilib və beynəlxalq humanitar hüquqa zidd olaraq Ermənistan ordusu tərəfindən kütləvi məzarlarda basdırılıb. Ermənistan hərbi cinayətkarları tərəfindən qətli yetirilmiş 12 mülkü şəxsin qalıqları 2021-ci ilin aprel ayında işğaldan azad olunmuş Kəlbəzər rayonunun Başlıbel kəndində kütləvi məzarda tapılıb. Beynəlxalq hüquq və BMT nizamnaməsinə əsasən Ermənistan dövlət səviyyəsində Azərbaycana qarşı hərbi təcavüz və digər ağır cinayətlərə görə məsuliyyət daşımalıdır. Regionda davamlı sülhün, sabitliyin, təhlükəsizliyin təmin olunması üçün Azərbaycan bütün addımları atır. 2000-ə yaxın erməni hərbi qulluqçusunun cəsədi tapılaraq qarşı tərəfə təhvil verilib. Humanizm prinsipinə sadiq qalan Azərbaycanın növbəti dəfə 5 Ermənistan hərbçisini təhvil verməsi bir daha beynəlxalq ictimaiyyətin Ermənistan tərəfinə itkin düşmüş soydaşlarımızın taleyinə aydınlıq gətirməklə bağlı təzyiq göstərməsi üçün əsas verir. Ermənistan bundan yayınırsa, Ermənistan sonra bunu gecikmiş formada etməyə məcbur olacaqdır. Gecikəndə isə öz avantajını itirəcək, özünün bu məsələdə hansısa bir dividend əldə etmək imkanını itirəcək. Diqqət edirsə, Azərbaycan hansısa bir görüşdən sonra, növbəti görüş ərəfəsində bu jestləri etməklə həmən görüşdə Azərbaycana qarşı ola biləcək aqressiyanı həm yumşaldır, həm də Azərbaycanın xeyrinə müəyyən addımların atılmasına təhrik edir. Amma Ermənistan bunu etmir. Ermənistan masa arxasına gələndə kisədə hansısa bir nəyisə müsbət bir şeyləri gətirdiyini söyləmir. Amerika Birləşmiş Ştatlarının Avropa İttifaqının təhvil vermə prosesini alqışlaması rəsmi Bakının humanist mövqeyinin altını qırmızı xətlə bir daha cızır. Azərbaycanın bu əhəmiyyətli humanitar jesti sülh prosesi üçün yüksək dəyərləndirilir. Azərbaycan bu sahədə də üzərinə götürdüyü öhdəliklərə sadiqdir. Və bilirsiniz ki, 2021-ci ili 20-dən çox erməni hərbçisini biz geri qaytarmışıq. Sentyabr ayının 8-də daha 5 erməni hərbçisi Ermənistana geri qaytarıldı. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti, Avropa Şurası Prezidenti Charles Michelin səviyyəsində Azərbaycana təşəkkür elan edildi, bizə minnətdarlıq ifadə edildi ki, Azərbaycan çox humanist addımlar atdı. Amma eyni zamanda ölkə prezidenti Cənab İlham Əliyev bütün görüşlərində, bütün yüksək səviyyəli görüşlərində, eyni zamanda Rusiya rəhbərliyi, Avropa İttifaqı rəhbərliyi ilə görüşlərində post-müharibə dövrünün həllini gözləyən məsələlərdən danışarkən hər zaman bu məsələni qaldırır. Hansı məsələni? Birinci Qarabağ müharibəsi dövründə 4000-ə yaxın bizim soydaşımız itkin düşüb, əsir götürülüb və onların taleyi haqqında bugünə kimi heç bir məlumat yoxdur. Belə bir müsbət addımın Ermənistan tərəfindən də atılması onun tərəf kimi danışıqlarda sadiqliyini göstərərdi. Çünki həll edilməmiş humanitar məsələlər tərəflər arasında etibarlılığa ciddi zərər vurur. Ayşəm Rüstəmova, AzTV Xəbər.